Qarabağ Aşotu mübarizədən kənarlaşdıra bilərmi? Yəni, belə deyim də, dediyim ki, bundan da öncə proqnoz verməyi istəməzdim, yəni proqnoz verməyi xoşlamıram. Amma Qarabağda 6 ilim keçib və çox gözəl tanıyıram Qarabağ klubunu, baş məşqçisini və komanda yoldaşlarımı və əlbəttə ki, düşünürəm ki, keçmək şansları əlbəttə ki, var və ümid edirəm ki, keçəcəklər. Çünki izlədiyim qədərilə, yəni düzdür, sadəcə sosial şəbəkədə bəzən uşaqlarla münasibətdə oluruq, yəni belə zəngləşirik. Yəni özüm də hiss edirəm ki, yəni motivasiyaları böyükdür. Yəni yeni sezona görürəm necə hazırlaşırlar və ümid edirəm ki, həm Konfrans Liqasını vəsiqə qazana biləcəklər və keçən il qaçırdığımız çempionluğu artıq önümüzdə gələn sezonda qazana biləcəklər. Yəni və inanıram və mən buna inanıram açıqcası və Qarabağa Qurban müəllimə və komanda yoldaşlarım hər birinə uğurlar arzu edirəm.